Prezident İlham Əliyev martın 4-də Bolqarıstan Respublikası Xalq Məclisinin sədri Rosen Dimitrov Jilyaskovu qəbul edib. Ötən həftə ərzində azad edilən ərazilərdə ümumilikdə 216 min aşkarlanıb. Anaman hesabatında bildirilir ki, 59 tank, 157 piyada əleyhinə mina, 371 partlamamış hərbi sursat zərərsizləşdirilib, həmçinin 2020 hektar ərazi minalardan təmizlənib. Kod saatı rəqəmsal gələcəyə addım 2023 müsabiqəsinin final mərhələsi keçirilib, qaliblər mükafatlandırılıb. Elm və Təhsil Nazirliyi ilə Algoritmika Beynəlxalq Riyaziyyat və Proqramlaşdırma Məktəbinin təşkil etdiyi müsabiqəyə 5-9-cu siniflərdən 28.157 şagird qoşulub. İkinci mərhələyə keçən 4.000 şagirddən 132 nəfəri finala vəsiqə qazanıb. Sonda müsabiqə qaliblərinə mükafatlar təqdim olunub. Xankəndi-Bakı ultramarafonu başa çatıb idman həftəsi çərçivəsində qürurla irəli şüar altında ilk dəfə keçirilən yarışın sonuncu mərhələsində idmançılar Qobustandan Bakıya 55 kilometr məsafə qət ediblər. Ermənistanda əhalinin əksəriyyəti kollektiv təhlükəsizlik müqaviləsi təşkilatında üzvlüyün dondurulmasını ölkənin maraqlarına uyğun saymır. Qalupun keçirdiyi sorğuda rəy soruşulanların 58%-i bu fikri səsləndirib. Mərkəzin Ermənistandakı ofisinin direktoru Aram Navarasyan bildirib ki, respondentlərin 40,3%-i Ermənistanın nə sözü gedən təşkilata, nə də NATO-ya üzv olmasını istəyir. Onlar ölkəni tam neytral görmək arzusundadırlar. Brüsseldə konsert zalında terror aktı planlaşdıran 4 ekstremist həbs edilib. Bu barədə ölkə prokurorluğu məlumat yayıb. Belçika polisinin Brüsseldə keçən həftə sonu həbs etdiyi 4 şübhəli konsert zalında terror aktı törətmək planlaşdırırdı. Polisin fəaliyyəti sayəsində terror aktının qarşısı alınıb. Hücumun bir neçə həftə ərzində baş verəcəyi gözlənilirdi deyə prokurorluğun bəyanatında deyilir. Qeyd edilək ki, Belçika polisi terror aktına hazırlıqla bağlı aparılan istintaq çərçivəsində biraz yaşlı olmaqla 4 nəfərin həbs edildiyini açıqlayıb. Fransa yaxın vaxtlarda Ukraynaya hərbi personal göndərməyi düşünmür. Bunu Fransa Prezidenti Emmanuel Macron Ukraynaya qoşun göndərməklə bağlı bəyanatına cavab olaraq bildirib. Bu o demək deyil ki, biz Fransa qoşunlarını yaxın vaxtlarda Ukraynaya göndərməyi düşünürük. Ancaq müzakirə açırıq və Ukraynaya, xüsusən də Ukrayna ərazisinə dəstək olmaq üçün edilə biləcək hər şeyi düşünürük, deyə Macron qeyd edib. Amerika Birləşmiş Ştatları Ali Məhkəməsi Kolorado Məhkəməsinin sabiq Amerika Birləşmiş Ştatları lideri Donald Trump'ın prezidentliyə namizədlər üçün ilk səs vermədə iştirakını icazə verməməsi barədə qərarını rədd edib. Bu barədə ABŞ Ali Məhkəməsinin saytında məlumat verilib. Qeyd olunur ki, Kolorado Ali Məhkəməsinin qərarını qüvvədə saxlamaq olmaz və ABŞ Ali Məhkəməsinin 9 üzvünün hamısı bundan razıdır. Trump bundan əvvəl Illinois hakiminin onu ştatın seçki bülleteninden çıxarmaq qərarına qarşı apellyasiya vermişdi. Dünyada PUA texnologiyasında ilk üçlükdə, satışında isə zirvədəyik. Bu barədə Türkiyə Prezidenti Rəcəb Tayyip Erdoğan Nazirlər Kabinetinin iclasından sonra çıxışında deyib. Erdoğan bugünə qədər 50 ölkə ilə 770 PUA üçün müqavilə imzalandığını bildirib. Ötən il təkcə bu ixracatın məbləği 1,8 milyard dollar idi. 2024-cü ilin ilk 2 ayında 633 milyon dollarlıq ixracatla müdafiə və aerokosmik sektorunda yeni rekord qırmışıq deyə Türkiyə Prezidenti vurğulayıb. Pakistanın Xeybər Pəxtunxua əyalətində yağan güclü yağış və qar ciddi fəsadlara yol açıb. Təbiət hadisəsi nəticəsində 35 nəfər ölüb, yüzlərlə adam yaralanıb. Bu barədə əyalətin Fövqəladə Hallar İdarəsi məlumat yayıb. Yağışdan sonra baş verən torpaq sürüşməsi nəticəsində 46 evin tamamilə, 300-dən çoxun evin isə qismən dağıldığı bildirilib. Əyalətin bəzi bölgələrində elektrik enerjisi kəsilib, bir sıra əsas yollarda nəqliyyatın hərəkəti məhdudlaşdırılıb. Türkiyənin Çanakkale vilayətinin Yenicə rayonunda 4,9 bal gücündə zəlzələ olub. Bu barədə AFAD məlumat yayıb. Bildirilib ki, zəlzələ ocağı yerin 10,44 km dərinliyində qeydə alınıb. Zəlzələ İstanbul və ətraf vilayətlərdə də hiss edilib. Daxili İşlər Naziri Ali Yerlikaya bildirib ki, hazırda heç bir negativ hal yoxdur. Bugün Bakıda və Abşeron yarımadasında hava şəraitinin dəyişkən buludlu olacağı, arabir tutulacağı, əsasən yağmursuz keçəcəyi gözlənilir. Gecə və səhər bəzi yerlərdə zəif duman olacaq. Şimal-şərq küləyi əsəcək. Havanın temperaturu gecə 1-6 dərəcə isti, gündüz 9-14 dərəcə isti olacaq. Atmosfer təzyiqi normadan yüksək, 764 mm civə sütunu olacaq. Nisbi rütubət gecə 70-80%, gündüz 50-60% olacaq. Azərbaycanın rayonlarında havanın əsasən yağmursuz keçəcəyi gözlənilir. Lakin gündüz bəzi dağlıq ərazilərdə qısa müddət
şiddətli yağıntılı olacağı, qar yağacağı ehtimalı var. Gecə və səhər ara bir duman olacaq, şərq küləyi əsəcək. Havanın temperaturu gecə 1-6 dərəcə isti, gündüz 10-15 dərəcə isti. Dağlarda gecə 3-8 dərəcə şaxta, gündüz 0-5 dərəcə isti olacaq. Gecə bəzi dağlıq ərazilərdə yolların buz bağlayacağı ehtimalı var.